Qarşıdan yay mövsümü gəlir. Adətən bu mövsümdə meşə və digər ərazilərdə yanğın hadisələri artır. Ona görə də əlaqədar qurumlar səfərbər olaraq müxtəlif bölgələrdə maarifləndirici tədbirlər keçirirlər. Bu dəfəki görüş Gəncədə baş tutub, iştirakçılara meşə və əkin sahələrində, eləcə də yanğına həssas digər ərazilərdə yanğın təhlükəsi ilə bağlı ətraflı məlumat verilib. Mövcud yaşıllıqların mühafizəsi bir qurum olaraq bizim üçün həddindən artıq prioritetdir. Bilirsiniz, bir ağacı əkib boya başa çatdırmaq üçün, bir fidanı boya başa çatdırmaq üçün bəzən bir insan ömrü yetmir. Amma mövcud meşələrin mühafizəsi hər birimiz vətəndaşlığı burada mövqeyi sərgiləməliyik.